Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində Akim Abbasov kompleksində, yəni 569 nömrəli marşrutun yolunda şəxsi özü üçün tikilmiş, qiyməti də endirilib belə bir həyət evi təqdim edəcəm sizlərə. Böyük həcmdədir. O belə. Qoşa daş sona qədər qoşa daşla tikilib küçəsidir. Buradan qabağa 150-200 metr qabağa marşrutdur. Ailə marketin yaxınlığındadır. Çıxarışımız var, təyinatı kənd təsərrüfatıdır, evin üzü görünüşüdür. Ev bir daha vururum, şəxsi tikilidir. Həyəti bu qaydada, geniş həyəti var. Yanında da keçməyə yeri var. Evin üzü görünüşü bir daha göstərim. Mərtəbələr arası monolit beton, sonra qədər cüt daşla tikilib. Ətrafı yaşayış, qaz, su, işıq var. Yəni ətrafda kommunal xidmətlərə aid hər bir şey var. Amma hal-hazırda heç bir şey çəkilib qoyulmayıbdır. Yəni sayğacların heç biri yoxdur. İçərisini göstərəcəm. Qiymət 79 min manatdır. 79 min manata təklif olunur, endirim olunacaq. Əvvəlki qiymətin indiki qiymətin arasında 6 min fərq var. Əvvəl 85 min manata təklif olunurdu. Möhkəm tikilib, qoşa daşdır gördüyünüz kimi orta divardır. Bu hissədə bizdə mətbəx üçün yer nəzərdə tutulub. Belə mətbəx üçün yerdir. Yuxarısı betondur. Bax bu betondur. Bax gördüyünüz kimi betondur. Döşəmə də birinci mərtəbə betondur. Lazım olsa birinci mərtəbəyə isti döşəmə çəkmək mümkündür. Qonaq otağının 2 dənə pəncərəsi var. Tam yel çəkən bir otaqdır. Yəni bu pəncərə ilə o pəncərəni açıq qoysanız gələcəkdə tam şəkildə küləkləyəcək. Ev bu vəziyyətdə verilir, başqa bir iş görülməyəcək. Divar ağardılıb, altı suvanıb. Qiymət daha vurğulayım 79 min manat. Burada bizdə hamam otağıdır. Böyük bir həcmli hamam otağı var. Üzürlü səs gəlir, qaranlıq düşür. Və qalxaq ikinci mərtəbə olan şəraiti sizlərə göstərim. İkinci mərtəbəyə qalxmışıq. Özünün ayrıca pəncərəsi var pilləkən hissəsinin. Yuxarıda 4 ədəd yataq otağı var. Evin ümumi otaq sayı 5-dir. 5 otaqdır. Belə ümumi görünüşünü göstərirəm. Bir daha vurğulayıram. Ev bu qaydada satılır. Başqa bir iş görülməyəcək. Buradan eyvana çıxışı var, balkona çıxışı var. Belə böyük otaq buradadır. Evin 2 dənə böyük yataq otağı var. 2 dənə orta ölçülü yataq otağı var. Qiymət 79 min manat, sənəd çıxarış, təyinat kənd təsərrüfatı. Masazır qəsəbəsində Akim Abbasov küçəsi A5 adlanan kompleksdə yerləşir. Ətrafdakı yaşayış. Yerində baxdıqdan sonra qiymətlə bağlı endirim olunacaq. Sonra da izləyən təşəkkür edirəm.